Hər dəfə dərsliklərdən söz düşəndə ağla gələn ilk suallardan biri bu olur. Azərbaycanda dərsliklərin hazırlanması proseduru necədir? Nazirlik hansı mərhələyə qədər prosesə cavabdehdir? Dərsliklərlə bağlı daha çox hansı iradlar bildirilir? Sözü gedən iradları aradan qaldırmaq üçün hansı işlər görülür və ya görüləcək? Dövlət tərəfindən alınan və istifadə olunan dərsliklərin hazırlanması çox mərhələli bir prosesdir. Ümum təhsil məktəb dərsliklərinin ekspertiza və qiymətləndirilməsi işini Dərslikləri Qiymətləndirmə Şurası həyata keçirir. Şura Təhsil Nazirliyi nəzdində müstəqil qurumdur. Şuranın qərarına və ekspert seçiminə nazirlik müdaxilə etmir. Təhsil Nazirliyi ilkin mərhələdə dərsliklərin hazırlanması ilə bağlı tender elan edir. Bundan sonra tələbatda göstərilən siniflər üzrə dərsliklərin hazırlanması müsabiqəsi elan edilir. Müsabiqəyə bütün nəşriyyatlar öz müəllif komandasını toplayaraq qatıla bilir. Burada heç bir məhdudiyyət yoxdur. Nazirlik üçün vacib olan dərsliyin məzmunudur, nəşriyyat və müəllifin kimliyi yox. Bu səbəbdən dərsliklərin hazırlanmasından sonra dərslikləri qiymətləndirmə şurasına təqdim edilməsi mərhələsi başlayır. Müəllifin və nəşriyyatın adı anonim saxlanılır. Qiymətləndirmə Şurası yüksək bacarıq və qabiliyyəti olan mütəxəssislərdən təşkil edilib. Şuranın dərsliklərə görə ekspert qrupları toplamaq səlahiyyəti də var. Yəni, məsələn, müzakirəyə çıxarılacaq dərslik tarix fənninin tədrisini nəzərdə tutubsa, onu mütləq həmin elm üzrə mütəxəssislər müzakirə edirlər. Başqa fənlər üzrə də qaydalar eynidir. Ekspertlər bu dərslikləri qiymətləndirdikdən sonra keçid balı mövcuddur. Həmin keçid balını toplayan və ən yüksək balı toplayan dərslik qalib hesab olunur. Təbii ki, qalib hesab olunan dərslik üzərində də sonradan müəyyən dəyişikliklər aparıla bilir. Bu hansı dəyişikliklərdir? Ekspertlər qiymətləndirmə prosesində müəyyən rəy və təkliflər irəli sürüblər həmin dərsliklər barədə müəllif və nəşriyyatlar arasında. Bu rəy və təkliflər analiz edilir və məqbul hesab edilənlər yenidən qəbul edilir. Qiymətləndirilən və ən yüksək balı toplayan dərslik dövlət tərəfindən satın alınır və məktəblərə istifadə üçün göndərilir.